Salam əziz dostlar, mən İbrahim, hər birinizi salamlayıram. Bugün sizlərin qarşınızda Metamorfoz kanalındayam. Bundan öncəki izlədiyiniz videomuzda biz sizlərə La Casa de Papel haqqında video düzəliyi hazırlayıb paylaşmışdıq. Bugünkü videomuzda isə 10 maraqlı hadisəni bir araya toplayıb bir video halına gətirdik. Videoya keçməzdən əvvəl kanala abunə olmağı, videonu bəyənməyi və zəng butonunu aktiv etməyi unutmayın. Xoş izləmələr! İranda 2007-ci ildə cəsusluq etdikləri tələbi ilə 14 dələ həbs edilmişdir. Nobel sülh mükafatları, dinamitin ixtiracısı, Alfred Nobel'in adı qatil olaraq xatırlanmasın deyə vəsət etməsi səbəbi ilə dəyişdirilmişdir. Günümüzə qədər davam edən imtihan, yəni yazılı imtihan. Bu imtihan hələ 1792-ci ildə kimya professoru olan William Farish tərəfindən kəşf edilmişdir və günümüzdə də tələbələr tərəfindən Les və Helen eyni gündə doğdular. 75 il evli qaldılar. 94 yaşında olarkən bu 75 illik ərvad təsadüfən eyni gündə öldülər. Finlandiyada inzibati cəzalar gəlininizə görə hesablanaraq təyin edilir. Bu qanun səbəbi ilə 2002-ci ildə sürət həddini aşan bir Nokia səhmdarı 116 min avro cərimə edilmişdir. Jack Chan rol aldığı filmlərdə dublar istifadə etməyən tək aktyordur. Filmləri çəkiləndən bugünə qədər yüzlərcə dəfə ölüm təhlükəsi ilə üzbəüz qalmışdır. Bəlkə də inanmayacaqsınız, amma bu bir qadındır. Vivian Weller, 28 cm-lik saqqalı Guinness-in rekordlar kitabına düşən qadın 1993-cü ildən bugünə qədər saqqalını kəsmir. Hər il ortalama olaraq 4 nəfər şalvarını geyinməyə çalışarkən ölür. Bir insana əvəz edilməz olduğunu hiss etdirsəniz, elə ilk tərk edəcək insan sözünüz olacaqsınız. 1903-cü ildən Coca-Cola hər kola butulkasına 9 mg kokain əlavə edirdi. Sonradan istifadəsi, yayılması səbəbi ilə tərkibi dəyişdirilmiş və kokain əlavəsi dayandırılmışdır. Videonun sonuna çatdıq. Əvvəldə qeyd etdiyimiz kimi, sizdən xahişimiz kanala abunə olub videonu bəyənmək və zəng butonunu aktiv etməyi, bizi izləməyə davam edin.